Bu gün aprelin 24-ü bazar günü Suraxan rayon Hövsan qəsəbəsində yerləşən Gəncə restoranında İnkişaf TV-nin direktoru Nahid Cavanşiroğlu və xüsusi müxbir Elşən Əliyevin təşərrüfatçılığı ilə şəhid ailələrinə və qazilərə 11 ayın sultanı Ramazan bayramı münasibəti ilə iftar sülhəsi təşkil etmişdir. İnkişaf TV tərəfindən təşkil olunmuş tədbirə Neft şirkətinin əməkdaşı Elşad Əliyev də maddi dəstək olmuşdur. Dəstəyə görə Elşad Əliyevə minnətdarlığımızı bildirir, işlərində uğurlar arzu edirik. Tədbirdə İnkişaf TV-nin direktoru Nahid Cavanşiroğlu və xüsusi müxbir Elşən Əliyevlə birlikdə İkinci Qarabağ müharibəsində iştiraklarından və əsgərlərlə dəstək aksiyalarından danışılmış. İnkişaf TV-nin YouTube kanalında həmin döyüş anlarının kadrları izlənmişdir. Sonunda İnkişaf TV-nin direktoru Nahid Cavanşiroğlu Tədbirdə iştirak edən şəhid ailələrinə və qəzilərə öz təşəkkür və minnətdarlığını bildirmişdir. Salam hər vaxtınız xeyir olsun hörmətli İnkişaf TV izləyiciləri. Biz bu gün e, Suraxanı rayonu Hövsan qəsəbəsindəyik. E, Hövsan qəsəbəsində yerləşən e, Gəncə restoranındayıq. Bizim buraya gəlmə səbəbimiz bu gün e, İnkişaf TV-nin direktoru Nahid Cavanşiroğlu e, tərəfindən şəhid və qəhrəmanlarımıza iftar sülhəsi təşkil etmişdir. Bu gün həmin bizim bu iftar sülhəsinin təşkilatçılığına öz dəstəyini göstərən Elşad Əliyev də e, Bu gün şəhid və qazi alarımıza verilən iftar sülfəsinə bizə dəstək durmuşdur. Ona da öz təşəkkürümüzü bildirdik. Biz də həmin bu gün iftar sülfəsindən öz görüntülərimizi sizə təqdim edəcəyik.